Toyuna bayağı müğənni çağıran insan əslində özü haqqında nə deyir bilirsən? Gəl, bugün bu haqda danışaq. Çox sadədir. O insan üçün səviyyə önəmli deyil. Evinə bahalı mebel alsın, aksesuarlar alsın, amma toyuna gələndə əşi. Çünki çox insan üçün əsas məsələ sənət deyil. Əsas məsələ düşüb ortalıqda oynamaqdır. Bəlkə insanlar sadəcə əylənmək istəyir. Bəlkə bu qədər sərt yanaşmağın da doğru deyil. Əylənmək ayrı şeydir, zövqsüzlük ayrı. Uşağın toyunda səhnəyə çıxanı sən seçirsən. Deməli, səviyyəni də sən müəyyən edirsən. Yəni sən deyirsən ki, problem müğənnidə deyil? Əsla, tələb varsa bayağı da olacaq. Sabah toy dəvətnaməsinə yazılsın ki, zövq gözləməyin. Ən azından bir-birimizə qarşı dürüst olaq. Bəlkə də məsələ pulda deyil, məsələ seçimdədir. Toy bir gecədir. Amma o gecənin səviyyəsini sən təyin edirsən.